Nurani kəlamlarının birində buyurur: Mən əradəllahu bihil xayr qazafa fi qalbihi hubbəl Hüseyn aleyhissalam və ziyarəti. Həzrət buyurur ki, Allah istəsə bir adama xeyir verə, ona yaxşılıq eləyə, xeyrxahlıq eləyə, Hüseyn aleyhissalamın məhəbbətini və ziyarətinin məhəbbətini qəlbinə salar. Qəlbini İmam Hüseyn aleyhissalamın məhəbbəti ilə, ziyarətinin şövqi ilə doldurar. Allah hər kimə istəsə xeyrxahlıq eləsə, eləyə buzur eləyər. Deyirlər, abidlər, ibadət əhli, necə Ramazan ayının hilalını gözləyirlər, ki, Ramazan ayının hilalı görsənsin. Aşiqlər də, məhəbbət əhli də Məhərrəm ayının hilalını gözləyir. Ki, hilal görsənsə, bunlar qara geyinsinlər və eşq şəhidinə əzal saxlasın.